Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünən baş verən qəzada adı işçi Nəbiyev kimi keçən şəxsin kimliyi məlum olub. Qaynar info xəbər verir ki, həmin şəhidimiz təqaüddə olan polkovnik Nəbiyev Elçin Fikrət oğludur. O, Rayl Rzayevin zamanında Azərbaycanın baş durmanı navigasiyanın atası HİM və HİK baş qərargah rəisi olub. İlk və yeganə Azərbaycanlıdır ki, Rusiyanın MiG-31 qırıcı təyyarəsində uçuşlar həyata keçirib SSRİ zamanı. Sonra könüllü olarak Azərbaycan ordusuna dönərək ön cəbhədə düşmənin koordinatlarını və ateş nöqtələrini artilleriya və aviasiyaya ötürüb. Sonralar Mi-24 və Mi-8 helikopterini şturman kimi keçid alıb. 44 günlük 2-ci Qarabağ müharibəsində uğurlu əməliyyatların tərtibində müəlliflərdən ön cəbhədə məxfi qərargahda birbaşa iştirakı olan Azərbaycanın gizli qəhrəmanlarından biridir. Çox sadə, çox ağır və son dərəcə həm nəzəri, həm də praktiki cəhətdən peşəkar bir kadr olub. Şəhidlər ölməz, Allah şəfa versin, amin.